adamlı köçkün musiqiçi müəllimlər paytaxtda yerləşən qocalar evində yaşadıkları məkandan kənara çıxa bilməyən 65 yaş üzərində olan ahıl yaşlı insanlara konsert proqramı təşkil edib. Dövlət himayəsində olan yaşlı insanların görüşünə gedən Ağcabədi Regional Mədəniyyət İdarəsinin əməkdaşları bir anlıq olsa da onları ruhunu oxşaya bilib. Bilgə qəsəbəsində yerləşən pensiya yaşına çatmış şəxslər üçün sosial xidmət müəssisəsində yaşayan evdə qal prinsipinə əməl edən yaşlı insanlar eyvanlara çıxaraq Qarabağlı musiqiçilərin təşkil etdiyi konsert proqramını alqışlarla qarşılayıb. Ağdam rayon Cabbar Qaryağdıoğlu adına bir sayılı köçkün uşaq musiqi məktəbinin kollektivinin rəhbəri Könül Kərimovan təşkilatçılığı ilə keçirilən konsert proqramında Elgiz Əliyev, Könül Xəlilzadə, Natiq Mustafayev, Kamran Həsənpur, Çingiz Əliyev, Namiq Mustafayev, Elgün Əliyev və Sədaqət Məmmədova iştirak edib. Yaşlı insanlar onlar üçün təşkil olunan bu gözəl konsert proqramına zövq aldıqlarını dilə gətiriblər. Qeyd edək ki, ölkəmizdə karantin rejiminin tətbiqi ictimai mədəni fəallığın azalmasına deyil, əksinə artımına səbəb olub. Ayrı-ayrı müəssisə və təşkilatlar, ictimai qurumlar fərdi qaydada diqqət çəkən təşəbbüs və davranışları ilə əsl iradə və vətənpərvərlik nümayiş etdirirlər. Bütün sakinlərimizin adına, kollektivimizin adına, Ağdam rayon Cabbar Qaryağdıoğlu adına, bir nömrəli musiqi məktəbinin kollektivinə təşəkkürümüzü bildiririk. Bu karantin rejiminə baxmayaraq bizləri gəlib burada öz musiqiləri ilə feyziyab etdilər. Çox sağ olun. Sakinlərimiz baxmayaraq ki içəridə idilər. Yəni onlar çox şən oldular, oynadılar. Çox sevindilər bu tədbirlə bağlı. Təşəkkürümüzü edirik sizlərə. Bizim müğənnilərimizə, gələn qonaqlarımıza hamısına təşəkkür edirəm. Bütün ahıllar adına yaşasın Azərbaycan dövləti. Eşq olsun Azərbaycan prezidentinə. Gəlin Azərbaycan prezidentinin ətrafında sıx birləşək. Bu çətin günlərdə çıxalım və bu karantindən az itkilərlə necə ki göstərdiyi kimi dünya dövlətlərinin içində bizim prezidentimizin apardığı siyasətin nəticəsində az itkilərlə bir inşallah çıxacaq. Yaşasın Azərbaycan prezidenti. Eşq olsun. Əziz balalarım, bu gözəl gündə çox xoş gəlmişsiniz. Həm də xoşumuza gəldiniz. Mən də bu günlərdə oturub evdə düşündüm, daşındım. Bu cür gözəl Azərbaycanın belə bir gözəl günlərində, gözəl çağlarında demək olar ki, millətin bir-birinin yanında oldu. Ona görə mən belə bir sətir yazmalı oldum. Nədir bu sevgi, bu məhəbbət? Sanki dünyamıza gəlmişdi mərhəmət. Qocalmışam demə, ürək sevəcək, hələ qabaqdadır gözəl gələcək. Uzun-uzun illər yaşadım başqa-başqa dövlətlərdə. Birdən düşünürəm, hardayam mən? Bəli, indi mən pansiyonatdayam. Burada var sevgi, mərhəmət. Yaxşı ki, mən Azərbaycandayam. Mən Azərbaycanlıyam, yaxşı ki, Azərbaycandayam. Eşq olsun prezidentimə, eşq olsun xalqıma, eşq olsun nazirliyimizə, ona görə ki, bizə həkim verir. Biz çox gözəl burada günlər keçirdirik. Baxmayaraq çölə çıxa bilmirik, amma yaxşı günlərimiz var. Hələ gözəl gələcəyimiz qabaqdadır. Gənclərim, sizə gözəl günlər, ideyalar,